Baş ağrıyır, bel ağrıyır, mədə bağırsaq ağrısından həkimə gedir. Həkim baxır, deyir, heç nəyin yoxdur. Təsəvvür eləyin ki, pasiyentimin dişi ağrıyır, diş ağrısı ilə bağlı həkimə gedir. Həkim axır ki, məcbur olur, dişini çəkir. Axırda iki dişi göstərib ona deyir ki, bu dişin heç nəyi yox idi axı. Niyə bunu çəkdirdin? Psixoloji ağrılar görün insanı nə hallara sala bilər. Bir pasiyentim 16 dəfə zon tutmuşdu, fərqli-fərqli həkimlərə getmişdi. Deyirdi, yəqin bu həkimin savadı yoxdur, digər həkim dərdimin nə olduğunu tapacaq. Sonunda anladı ki, mədə ağrıları psixolojiymiş. Hərçənd ki, inana bilmirdi. Hətta bəzən ürək həkiminə gedirlər, ürək narahatçılığı olduğundan o qədər əmindir ki, həkimə deyir ki, sən bilmirsən, mənim ürəyim xəstədir. Həkim nə qədər analizlər, aparatlar, nələr-nələr yoxluyur, amma həmin adama inandıra bilmir ki, sənin ağrıların psixolojidir və ya baş ağrıları. Bəzi pasiyentlər migren deyib keçirlər və yaxud bəzi başqa-başqa aparatlardan keçirlər, dərmanlar içirlər, hətta bəzən gedirlər fərqli yerlərə ki, bu nəsə möcüzə eləyəcək, bunu başını sağaldacaq. Amma heç inanmaq istəmirlər ki, bu ağrılar psixolojidir. Bunlara psixosomatik xəstəliklər deyilir və bütün dünyada geniş yayılmış xəstəliklərdir. Yəni, hətta dişinin ətinin qanamağı belə psixoloji ola bilər. O qədər fərqli yerlərdən sizi bədəniniz köməyə çağıra bilər ki, heç özünüz də inana bilməzsiniz ki, bu bədənin çağırışıdır. Bəs səbəbləri nələr ola bilər? Təşviş, əsəb, stres, depressiya və ya bəzən mükəmməlçilik. O qədər fərqli səbəbi ola bilər ki, bir adam deyir ki, mən istəyirəm işimdə möhtəşəm, əla, hər şey yeri yerində olsun. Bu adam səhərdən axşama qədər nə qədər özünü bərk tutur, heç elastik deyil, hər şey elə olsun deyə təşviş, stres, gərginlik içindədir. Özü ruhən özünün gərginliyini hiss eləməsə də, biraz diqqət eləsə, bədəninə fokuslansa, görəcək ki, özünü, boynunu, belini necə qıc aldı və möhkəm sıxıb, ona görə də bu gərginlik hətta onun çiynində, boynunda, əllərində, ayaqlarında belə hiss oluna bilər. Əsəbi və gərgin bir adam. Əsəb keçirdə-keçirdə, hər şeyə əsəbləşərək, hər şeyə aqressiya göstərərək, hamını acılayaraq, get-gedə fərqində olmur ki, eyni ilə bədəni həmin vəziyyətdədir və həmin əsəbi əslində birinci bədənimiz hiss eləyir. Birinci onun bağırsaqları hiss eləyir. Bəzən isə depressiyadan adam bədən ağrıları çəkə bilər. Yəni, bir şəxs depressiyadadır, illər boyu qəm, kədər içindədir, ümidsiz yaşayır, həvəssiz yaşayır, heç nədən ləzzət almır və düşünür ki, burada nə var ki, depresiv şəkildə yaşayırıq, yedirik, nə vaxt ölsək, öləcəyik. Amma ağrı çəkərək, orası ağrıyır, həkimə gedir, burası ağrıyır, psixologa müraciət eləmək istəmir və ya o qədər dərindir, deyirlər ki, dərman içməlisən, deyir, yox, mən depresiyam üçün dərman içməyəcəm, psixolog yanına getməyəcəm. Amma fərqində olmur ki, depresiv şəkildə yaşayaraq hər gün bir yeri ağrıyacaq, bir gün bağırsağı, bir gün mədəsi, bir gün başı. Əsasən də baş ağrıları depresiyada olanlardan əl çəkmir və ya məsələn mədəsinin narahat olmağını hər gün hiss eləyir, amma onun depresiyadan olduğunu heç təxmin də eləmir. Həmin o nevroz deyilən adam, təşvişli adam səhərdən axşama qədər beynində ancaq kim öləcək, kim gedəcək, kimə nə olacaq düşüncəsi ilə yemək yiyir, yatır, gəzir. Təsəvvür eləyin də bu təşvişli adam indi bədəni nə haldadır? O hər gün bu ürək döyüntüləri ilə, bu təzyiqin oynamaları ilə, bu vəziyyətlə, bəzən əllərinin əsməsi ilə, bəzən tərləmələri ilə, bəzən harasınınsa ağırmaqları ilə baş-başadır. Amma heç özü də o qədər onlara öyrəşib ki, fərqində deyil ki, bəlkə bu təşvişi kökündən həll eləyək və bu vəziyyətdə davam eləməyək. Amma axır ki, bir gün harasısa o qədər möhkəm ağrıyır ki, gedir yoxlatdırmağa. Çünki qorxur, hansısa xəstəlik gələ bilər, bəlkə xərçəngdir, bəlkə çox ağır bir xəstəlikdir. Bu qorxularla həkimin qapısını döyür. Amma axırda yenə ona deyirlər ki, psixolojidir. 3 ay, 4 aydan sonra indi də başqa yerə ağrıyır və fərqli səbəblə yenə həkimin qapısını döyür. Amma bəlkə də ömür boyu düşünmür ki, bu təşvişi həll eləməsən gündə bir yerin ağrıyacaq. Adətən qısa nəfəslər alıb verir. Heç fərqində də deyil ki, belə nəfəs almaq nə qədər ona ziyandır. Sanki o diafraqm tənəffüsünün nə olduğunu belə bilmir və düzgün nəfəs alıb vermədiyi üçün, sinədən nəfəs alıb verdiyi üçün həmişə o təşviş daha da yüksəlir və o da səbəb olur ki, harasısa ağrıyır, ya ürəyinə gücü düşür, ya başı ağrıyır. Qıcıqlanan bağırsaq sindromu. Əgər istəsək onun psixoloji səbəbini desək, yox deyə bilməyənlərin sindromu ya da etiraz eləyə bilməyənlərin xəstəliyi.
Bəli, uşaqlıqdan çalışırıq bunu öyrədək. Heç kimə yox deməsin, hamıya baş üstə desin, ağıllı uşaq olsun, hamının sözünə baxsın. Amma heç fikirləşmirik ki, bu bir gün ona bu qədər xəstəlik verə bilər, bu qədər ağrı çəkə bilər. Uşağını həkim-həkim gəzdirəcəksən bağırsaq narahatçılığına görə və bunun psixoloji olduğunu qəbullanmaq istəməyən valideynlər. Ya da psixoloq ona deyəndə ki, uşağı biraz sərbəst buraxmaq lazımdır. Yox, bu düzgün deyil. Bu bağırsaq probleminin başqa səbəbi var deyərək özünü aldadan valideynlər. Bunlar hamısı psixoloji ola bilər və cəmiyyətimizdə bu o qədər gedərək çoxalır ki, doğrudan da insanı təəccübləndirir. Bir cəmiyyət bu qədər ağrı çəkir, bu qədər xəstəlikdən əziyyət çəkir, bilmir ki, bunların əksəriyyətinin səbəbi psixolojidir. Hər şeyə baş üstə deməyin nəyi pisdir ki, burada nə var ki, bu adam niyə xəstələndirməlidir? Baxın dostlar, biz hər şeyə, hər istəmədiyimizə, hər zövq almadığımıza tabi olduqca səbəb olur ki, bədənimiz bizə etiraz eləsin. Həmin o əsl kimliyimizi itirdiyimiz zaman bədəndə elə bir problemlər yarana bilər ki, biz heç onun fərqində deyilik. Heç nə olmaz, ölmərəm, bir şey olmaz, mən buna dözə bilərəm deyərək, uşağımızı, özümüzü o qədər xəstəliklərə səbəb ola bilərik ki, evdə də elə sərbəstlik verməliyik ki, uşağımız da istəmədiyi şeyə bizə yox deyə bilsin. Bəzən uşağın istəmədiyi yeməyi ona elə məcburi təzyiq göstərərək ona yedizdiririk ki, və sonra da fəxrlə deyirik ki, mənim istədiyimi yedi, mənim istədiyimi geyindi, mənim dediyim ixtisası seçdi, mənim bəyəndiyim adamla evləndi və. Amma düşünmürük ki, bu uşağın gələcəyi nə olacaq? Düşünmürük ki, bu bizə etiraz eləmədikcə, sabah bunun hansı ağrılar, hansı həkimlər, hansı müalicələrə düşəcək və onda ən çox canı yanan yenə biz valideynlər olacaq. Və heç bir şeyi dəyişmək istəmirik. Övladımızdan da gözləyirik ki, sən də elə olmalısan, sən də yox deməməlisən, sən də mənim yaşadığım həyatı yaşamalısan. Və beləliklə problemlər, xəstəliklər nəsildən nəsilə davam edir.